Salam, Azərbaycan Televiziyasının xəbərlər xidməti əsas buraxılışını təqdim edir. Əvvəlcə günün mühüm hadisələri. Prezident İlham Əliyev Ramiz Səfərovun əfv olunması haqqında və Azərbaycan Milli Olimpiya Komitəsinin üzvlərinin təltif edilməsi barədə sərəncamlar imzaladı. Prezident İlham Əliyev avqustun 31-də Ramil Səfərovun əfv edilməsi haqqında sərəncam imzalayıb, sərəncamda deyilir. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 22-ci bəndini rəhbər tutaraq qərar alıram. 1. 1977-ci ildə anadan olmuş Macaristanın Budapeşt paytaxt məhkəməsinin 2006-cı il 13 aprel tarixli hökmü ilə ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş Azərbaycan Respublikasının vətəndaşı Ramil Səfərov sahiboğlu cəza çəkmədən azad edilsin. 2. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti. Macaristanda ömürlük həbs cəzası çəkən Azərbaycan vətəndaşı Ramil Səfərov erməni diasporunun təsiri altında olan kütləvi informasiya vasitələrinin və siyasi dairələrin təzyiq və maneələrinə baxmayaraq Azərbaycana gətirildi və Prezident İlham Əliyevin sərəncamı ilə əfv olundu. Bununla da Prezident İlham Əliyev Ermənistan üzərində növbəti çox böyük psixoloji üstünlüyü təmin etdi. Macaristanda ömürlük həbs cəzasına məhkum edilən Azərbaycan vətəndaşı Ramil Səfərov Bakıya gətirildi. Heydər Əliyev Beynəlxalq Hava Limanında Ramil Səfərov Ədliyyə Nazirliyinin yüksək vəzifəli şəxsləri kütləvi informasiya vasitələri nümayəndələri qarşıladılar. Ramil Səfərov onun əfvi ilə bağlı Prezident İlham Əliyevin imzaladığı sərəncam oxundu. Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 22-ci bəndi rəhbər tutaraq qərar aldı. 1977-ci ildə anadan olmuş Macaristan Budapeşt paytaxt məhkəməsinin 2006-cı il 13 farklı tarihli döküm ile ömürlük azaldığı mühendisliğe cezasına mühkün edilmiş. Azərbaycan Respublikası'nın vətəndaşı Səfər Ramiz sahibi olduğu cəza çəkməkdən azad edilsin. Bu sərəncam imzalandı gündən qüvvəyə minir. İlham Əliyev, Azərbaycan Respublikası Prezidenti Bakı şəhəri. Ramiz Səfərovə Azərbaycan pasportu təqdim olundu. İnsanın həyatında bəzən elə anlar olur ki, bunu kəlmələrlə, sözlərlə təsvir etmək mümkün deyil. Hal-hazırda mən də elə bir his keçirirəm. Və fürsətdən istifadə edərək mənim Azərbaycana gətirilməyimdə və humanist bir addım olaraq əfv fərmanı imzalayaraq həbsimi başa çatdıran cənab prezident Ali Başkomandan İlham Əliyev cənablarına həm öz adımdan, həm ailə üzvlərim adından təşəkkürümü, minnətdarlığımı bildirirəm. Heydər Əliyev Beynəlxalq Hava Limanından Ramil Səfərov yaşadığı evə gəldi. Şükür sağ olun, şükür. Azərbaycan xalqımızda qarşı istəyir. Baxınlar. İcazə verir sizin huzurunuzda xəbəri atama mən özüm verim. Ali Başkomandan cənab prezidentimiz, mən vətənə ayağımı qoyanda mənim cəzamın əffinə dair sərəncam imzaladı, fərman imzaladı və fürsətdən istifadə edərək mən bir daha Ali Başkomandanımıza təşəkkürümü, minnətdarımı bildirirəm. Ramil Səfərovun ailə üzvləri də ona göstərilən diqqət və qayğıya, əf olmasına görə dövlət başçısı Ali Başkomandan İlham Əliyevə minnətdarlıqlarını bildirdilər. Həqiqətən cənab prezidentin Ali Başkomandamızın bu fərmanına mənim xəbərim yoxdur. Bir daha məni sevindirdiniz və bir dəfə öz müdrikliyi ilə, öz xalqını sevməyi ilə, öz xalqına olan məhəbbətini bir dəfə cənab prezident öz fərmanından göstərdi ki, yəni öz zabitin heç vaxtları yaddan çıxartmayıb. Nəinki tək Ramil Səfərovu, ümumiyyətlə Azərbaycan xalqının arxasında necə durmağı, onu necə müdafiə etməyi bir dəfə öz fərmanından sübut edir. Bu sevincimin həddi-hüdudu yoxdur. Ali Başkomandanımıza çox böyük təşəkkürlər edirəm və Ramil Səfərov Ali Başkomandana sadiq bir əsgər olduğunu bir daha sübut etməyə məyələ gəlir ki, qadir olar. Yaxınlarının iştirakı ilə Ramil Səfərova dövlət başçısı İlham Əliyevin imzaladığı əf sərəncamı bir daha oxundu. Azərbaycan prezidentinin qəbul etdiyi bu qərar həm də müstəqil siyasi iradənin təzahürü kimi meydana çıxıb. Dövlət başçımız bu hərəkəti ilə, humanist addımı ilə kimlərinsə etiraz etməsinə baxmayaraq Azərbaycanın kifayət qədər güclü, qüvvətli, öz vətəndaşlarının hüququnu qoruyan və öz maraqlarına uyğun çərçivədə müstəqil qərar qəbul edən
güclü iradə sahibi bir ölkə olduğunu bir daha tüm dünyaya göstərdi. Ramil Səfərov Fəxri Xiyabana gələrək ümumili lider Heydər Əliyevin məzarını ziyarət etdi. Görkəmli oftalmoloq alim akademik Zərfi Əliyevanın da xatirəsi yad olundu. İndi hər tərəfli çəkir. Daha sonra Ramil Səfərov Şəhidlər Xiyabanda vətənimizin azadlığı və ərazi bütövlüyü uğrunda canlarından keçən oğul və qızlarımızın məzarını ziyarət etdi, əbədi məşəl kompleksi önünə gül dəstəsi qoydu. Ümumilli liderimiz Heydər Əliyevin məzarını dövlətimizin suverenliyi uğrunda, xalqımızın azadlığı uğrunda həyatını qurban verən vətən övladlarının məzarını ziyarət etmək hər bir Azərbaycanın borcudur. Ona görə də ilk növbədə məzarları ziyarət etdim. Təşəkkür edirəm, çox sağ olun. Ramil Səfərov Türk şəhidlərinin xatirəsinə ucaldılan abidəni də ziyarət etdi. Vaqif Əsənov, Ramin Qurban, Vüqar Xanlaroğlu.